Çirmişli'de ev içindeki eşyalarla birge yandı. Xəbərlərdən vaxtında xəbərdar olmaq üçün kanal abunə ol, videolar beğen. İmişli rayonunda yangın hadisəsi baş verib. Reportun Aran bürosu xəbər verir ki, hadisə bugün akşam saatlerinde rayonun Sultan Muradlı kəndində qeyd alınıb. Belə ki, kənd sakini Camalov Əyyub Əli oğluna məxsus fərdi yaşayış evi anidən alovlanmağa başlayıb. Yangın zamanı ailə üzvləri evdə olmayıb. Hadisə yerinə İmişli rayon dövlət yangından mühafizə hissəsində məxsus yangın söndürən maşınlar və canlı qüvvə cəlb edilib. Yangın söndürənlərin səyi nəticəsində yangın söndürülüb və alovun ətraf əraziləri keçməsinin qarşısı alınıb. Buna baxmayaraq bir mərtəbədən ibarət ev içindəki əşyalarla birlikdə yanaraq külə dönüb. Faktla bağlı aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır.